əlavə eləmək istəyərdik. Elə xəbərlərə diqqət yetirdik. Daha çox qara bazarda dollar Bəli. Satılır və birjada, Moskva birjasında əməliyyat dayandırılıb. Heç bir dediyimiz kimi əməliyyat Bəli. Yoxdur, dinamika yoxdur, bu hiss olunur. Bazarın, birjanın dayandırılması ilə rublu hökumət qoruyub saxlaya biləcəkmi, yoxsa qara bazarlarda yenə qiymətlər artacaq? Biz artıq fevralın 23-dən Rusiya Mərkəzi Bankının yəni çox güclü hərəkətlərinin, yəni çevik reaksiyalar verməyinin şahidi olduq və xüsusilə bu dünən də, yəni müəyyən şənbə bazar günü tətbiq olunan sanksiyalar fonunda Rusiya Mərkəzi Bankının apardığı siyasətə baxırıq. Dərhal məhdudiyyətlər tətbiq olundu, yəni dolların alış və satışı ilə bağlı, ölkədən dolların çıxarılması ilə bağlı. Bundan əlavə dünən Vladimir Putin xüsusi bir fərman da imzalayıb ki, orada böyük, yəni punktların sayı çoxdur. Bu da deməli Rusiya Mərkəzi Bankının daha çox məhdudlaşdırıcı, yəni addımları həyata keçirməsinə gətirib çıxaracaq. Və əlbəttə hökumət çalışacaq ki, deməli rublun səviyyəsini qorusun və son 5 gündə, 6 gündə bu sahədə, maliyyə-iqtisadi sahədə Rusiya Mərkəzi Bankı, o cümlədən Maliyyə Nazirliyinin apardığı addımlar belə bir deməli təsirat yaradır ki, Rusiya artıq bu proseslərə minimum 1 il, 2 il hazırlıq aparır və bu Ukraynaya tətbiq olunan hərbi, yəni müdaxilənin, yəni müdaxilədən əvvəl Rusiya hökuməti, yəni bütün bu sanksiyalara deməli bir ssenari kimi hazırlaşıb, deməli tətbiqləri müəyyən deməli əks cavabların həyata keçirilməsini nəzərə almışdı. Yəni hazırlıq çox güclüdür Rusiyada. İndi baxır gündəlik proseslərə.